Dəyərli dostlar, Xırdalan şəhərində gözəl bir evimizin təqdimatına gəlmişik. 3 otağa düzəlmə, kupçalı, ipotekaya da yararlı 76 kvadrat belə gözəl bir mənzilimizin təqdimatındayıq. Burası qonaq otağıdır. Tam olaraq Bakı-Sumqayıt yoluna yaxın ərazidə yerləşir. Bölgülər çox gözəl bölünübdür. Bütün pəncərələr hər birisi Bakı-Sumqayıt yoluna açılır. Nəzərinizə çatdırım. Keçək digər otaqlarla da tanış olaq. Burası hol hissəsidir. Bölgülər hər birisi koridordan bölünür. Bura əsas giriş qapısıdır, nəzərinizə çatdırım. Mənzilə daxil olduqda sağda hamam sanuzeli yerləşir. Bütün aksesuarlar hər birisi quraşdırılıbdır, hər birisi var. Çox əladır, mükəmməldir. Koridoru da olduğu kimi səliqəlidir. Və burası bir yataq otağıdır. Bu yataq otağından da eyvanla çıxışı var. Kupçalıdır. İpotekaya da tam olaraq yararlıdır. Və burası mətbəx hissəsidir. Kermoqranit hissələr görürsünüz, hər birisi, yəni koridorda istipoldan ibarətdir. Mətbəx, koridor, hamam qarışıq. Və burada yataq otağı yerləşir. Bütün otaqların hər birisinin, yenə deyirəm, əziz izləyicilər, Bakı-Sumqayıt yoluna çıxışı var. Deməli, Xırdalan şəhərində Bakı-Sumqayıt yoluna yaxın ərazidə 76 kvadrat kupçalı, ipotekaya da tam yararlı, gözəl belə bir mənzilimizin təqdimatındayıq dəyərli dostlar. Qiyməti 115 min manat start qiymətdir. Real alıcıya endirimi var. Kim üçün maraqlıdırsa kanalımıza abunə olun. Bu günə bu qədər. Var olun, sağ olun.